Salam əziz tələbələr. Mən Ülviyə Süleymanlı. Bugün sizinlə where sözünü istifadə edərək yaratdığımız söz birləşmələrini daha gözəl səslənə bilmək üçün əvəzləyə biləcəyimiz 30 advanced səviyyəli sözlər öyrənəcəyik. Başlayaq. Very important, crucial, əhəmiyyətli, çox vacib deməkdir. Very big, immense, uçsuz bucaqsız, böyük, nəhəng deməkdir. Very hungry, starving, çox ac olmaq. Very tasty, appetizing, çox ləzzətli deməkdir. Very pretty, gorgeous, çox gözəl deməkdir. Very cold, freezing, buz kimi soyuq. Very good, super, mükəmməl deməkdir. Very clever, brilliant, dahiyana deməkdir. Very afraid, terrified, vahimələnmiş. Very bright, dazzling, göz qamaşdırıcı deməkdir. Very fast, quick, çox sürətli, cəld. Very old, ancient, qədim. Very eager, keen, çox həvəsli. Very tired, exhausted, əldən düşmüş, çox yorulmuş deməkdir. Very happy, jubilant, çox xoşbəxt. Very worried, anxious, çox narahat. Very valuable, precious, çox dəyərlidir. Very little, tiny, çox kiçik mənasına gəlir. Very mean, cruel, xəsis. Very accurate, exact, dəqiq. Very boring, dull, çox sıxıcı, darıxdırıcı mənasına gəlir. Very careful, cautious, çox ehtiyatlı deməkdir. Very cheap, stingy, çox ucuz mənasına gəlir. Very clear, obvious, açıq aydın, aşkar mənalarındadır. Very colorful, vibrant, çox canlı deməkdir. Very excited, thrilled, çox həyəcanlı deməkdir. Very expensive, costly, çox bahalı. Very exciting, exhilarating, çox sevincli mənasına gəlir. Very glad, overjoyed, çox şad olmaq. Very great, terrific, çox nəhəng mənasına gəlir.